Sabah Şuşada Yuxarı Gövhər Ağa Məscidində bayram namazı qılınacaq. Şuşada Xarı Bülbül Festivalının açılışında iştirak edən Prezident İlham Əliyev bildirib ki, məscid artıq təmir olunub. Bundan sonra biz Şuşada əbədi yaşayacağıq və Şuşanın bərpa edilməsi artıq başlanmışdır. Verilən göstərişlər yerinə yetirilir. Artıq Yuxarı Gövhər Ağa Məscidi təmir edilib və sabah orada bayram namazı qılınacaq. Festivalın məhz Ramazan bayramı ərəfəsində təşkil edilməsi də təsadüfidir. Biz öz dini, milli, mənəvi köklərimizə bağlı olan xalqıq. Əks təqdirdə heç vaxt biz işğala son qoya bilməzdik. Biz bütün bu illər ərzində bir amalla yaşamışıq. Torpaqları azad edək, ədaləti bərpa edək. Milli ləyaqətimizi qoruyaq və buna nail olduq.